Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Mən Hüseyn Quluzadə, yanımdakı isə Kütbeyin qardaşım Sinan Əzizlidir. Zarafat edirəm ha. Buyurun, buyurun Hüseyn müəllim. Mən 3 gündür həyəcandan yata bilmirəm. Çayı qəndsiz içirəm, amma yəni o dərəcədə həyəcanlı, dəhşətli bir şey mən kəşf eləmişəm. Ay özünə gəl, ay kişi, ay, video çəkir. Sizdən də xahişim odur ki, videonun sonuna qədər izləyin ki, mənim bildiyimi siz də biləsiniz. Yəni mən deyəsən yeni bir şey kəşf eləmişəm, adım tarixə düşəcək buna görə. Siz də indi buna şahid olacaqsınız. Bunu az adam bilir, hətta heç kim bilmir məncə. O əla bir şeydir. Ya sənə verilişli bu da əsləmə vaxtıdır. Ha, doğru deyirsiniz. Ciddiləş biraz. Buyurun, buyurun Hüseyn müəllim. Mən 3 gündür həyəcandan yata bilmirəm. Çayı qəndsiz içirəm, amma yəni o dərəcədə həyəcanlı, dəhşətli bir şey mən kəşf eləmişəm. Ay özünə gəl, ay kişi, ay, video çəkir. Mən bu qəribə bir şeydir. Məncə bunu ilk dəfə mən kəşf eləmişəm. Mənim kəşf elədiyim şey sona qədər izlərsiniz, siz də məndən eyni fikirdə olursunuz. Məncə çox əla bir şeydir bu. Bunu az adam bilir, hətta heç kim bilmir məncə. O əla bir şeydir. Siz də bu videonun sonuna qədər izləyin. Mən əminəm ki, mən fikrimi sizinlə paylaşandan sonra siz şok olacaqsınız. Hamı şok olacaq. Hazırsınız? Bu daha. Mən bunu təzə kəşf eləmişəm. Bu mənim ilk kəşfimdir. Yəni bunu kartofa sürtəndə verən ki, kartofun qabığı soyulur.